MPV'dən terminal yaxınlaşırsınız. Burada burada təsvir xidmətləri olmayan yani da irəli düyməsi, ön düyməsini sıxırıq. Və daha sonra görürsünüz təsvir xidmətləri solda üzərindən vurursunuz. Və dövlət imtahan mərkəzində olursunuz. Üzərindən vurur və burada siz PIN kodun nömrəsi ilə buraxıla bilərsiniz. PIN kodu yazırıq və biz PIN kodu yazdıqdan sonra adınız soyadınız çıxacaq orada. Köhnə vəsiqələrdə PIN kod o buradakı işarələnmiş son 8 rəqəminin 7-sidir. Yeni vəsiqələrdə isə PIN kod baxın burada identifikasiya nömrəsi yazan 7 rəqəmli simvoldur. Və indi biz uyğun məlumatlı müvafiqxanaya getdik. Və PIN kod yazdıqdan sonra güclə düyməsini sıxırıq. Və daha sonra burada görürsünüz seçxanası, seçxanası üzərindən vururuq. Və burada irəli düyməsi, irəli düyməsini sıxaq. Və burada şəxsən siz olduğuna əmin olur, şəkildən sizsiz. Və daha sonra irəli düyməsini sıxırıq və burada məbləğ. İndi kimdən hansı məbləğ istəyirsə onu yükləyir. Bizdən tutaq şimdi sistem 40 manat, dönüşdə 40 manat vurur, 50 istəyirsə 50 vurur. Yəni dediyim kimi sizdən sistem 40 manat istəyirsə 40 manat vurursunuz, 50 istəyirsə 50 vurursunuz. Biz 50 manat vurduq. Ödəyə xanasını seçirik və gözləyirik. Və biz çəkimizi alırıq, həqiqətən də baxırıq ki, bizim adımıza, görürsünüz, bizim adımıza 50 manat ödəmişik.